Geçir Dövlət Universiteti Humanitar Fənlər Kafedrasının müəllimi İsayevə Sevil Mirhəsən qızı, sosial izolyasiya şəraitində dərslərimizi davam etdiririk. Müasir Azərbaycan Dili Fənni üzrə növbəti mühazirə mövzusunu elan edirəm. Orfeopiya, Azərbaycan dilinin orfeopiyası. Mövzunu sizin diqqətinizə bir neçə plan əsasında çatdırmağa çalışacağım. Orfeopiya haqqında məlumat, orfeopiyanın əhəmiyyəti, orfeopiya ilə orfografiyanın qarşılıqlı əlaqəsi, Azərbaycan dili orfeopiyasının formalaşması və tarixinə nəzər. İlk olaraq mövzunu Profesor Əziz Əfəndizadənin sözləri ilə başlamaq istəyirəm. Əziz Əfəndizadə yazır ki, ünsiyyət vasitəsinə xidmət edən deyil, maddi varlığı, onun müxtəlif hadisələrini, qanlı uyğunluqlarını dərk etməkdə də əvəzsiz bir vasitədir. Şifahi və yazılı ünsiyyət eyni bir dilin iki ayrı-ayrı ifadə formasıdır. Belə ki, orfografiya təliminin müvəffəqiyyətinə yalnız orfeopik tələffüzə istinad etməklə nail olmaq mümkündür. Ədəbi dilin bəzi normaları, məsələn, leksik-qramatik normalar həm şifahi, həm də yazılı dil üçün səciyyəvidir. Tutaq ki, bəzi normaları isə ədəbi dilin şifahi, yalnız şifahi forması üçün səciyyəv olur. Şifahi ədəbi dil üçün səciyyəv olan normalara orfeopik normalar deyilir. Bu qaydaların məcmuyuna isə orfografiya qaydaları deyilir. Deməli, orfeopiya sözü Yunan sözüdür. Düzgün danışmaq, düzgün nitq anlamındadır. Orthos və epos sözlərinin birləşməsindən yaranmışdır. Profesor Vultxan Xəlilov digər dilçilər kimi yazır ki, ədəbi dilin normaları olduğu kimi, yazılı ədəbi dilin normaları olduğu kimi, şifahi ədəbi dilin də normaları vardır. Bax, bu da ədəbi dilin tələffüz normaları adlanır. İstənilən hər hansı bir söz, səs tələffüz etmək olduqca vacib bir məsələdir. Əgər biz həmin sözləri, səsləri düzgün tələffüz etməsək, onda bir-birinə yaxın olan səsləri, yaxud da səs tərkibində olan o cüzi dəyişiklikləri fərqləndirə bilmərik. Məsələn, ax sözü ilə ax sözünü, bax sözü ilə bax sözünü, tutaq ki, at sözü ilə at sözünü fərqləndirə bilmərik. Ona görə də hər bir səs və ya söz ədəbi tələffüzün məqamına uyğun olaraq tələffüz olunmalıdır. Tələffüzün konkret sahə və istiqaməti vardır. Məsələn, ədəbi tələffüz, dialektal tələffüz, məhəlli tələffüz. Ədəbi tələffüz dedikdə biz məhəlli və dialektal tələffüzdən uzaq olmalıyıq. Məsələn, belə deyək ki, ədəbi tələffüzdə gedəcək şəklində, yəni orfoqrafiyada gedəcək şəklində yazılan bir söz müxtəlif dialekt və şivələrdə geyəcək, geyicik, geyəcək yaxud gedəcək şəklində, əksəriyyətdə gedəcək şəklində tələffüz olunur. Deməli, ədəbi tələffüz normasında isə biz bunu gedəcək, yumşaq, ih səsin variantında olan tələffüzünün daha məqbul sayırıq. Onu da deməli, qeyd etməliyik ki, nitq nöqsanlılığı, yəni loqopediya ilə bağlı olan sahələr orfeopiya məsələlərinə, anlayışına daxil deyildir. Orfeopiyanın obyektinə nəzər salsaq görərik ki, orfeopiyanın obyektinə nələr daxildir. Məsələn, ayrı-ayrı səslərin və sərt tərkiblərinin tələffüzü, ayrı-ayrı söz və ifadələrin tələffüzü, növbəti isə müxtəlif qramatik formaların tələffüzü məsələləri orfeopiyanın obyektinə daxildir. Orfeopiya, yəni orfeopik tələffüz anlayışı da ədəbi tələffüz anlayışı ilə bir-birinin tam eyni deyildir. Orfeopiya anlayışı dar mənada başa düşür, orfeopik tələffüz isə daha geniş mənadadır. Belə ki, ona görə də orfeopik tələffüz dedikdə buraya biz vurğunu və intonasiyanı da orfeopiyaya daxil edə bilirik. Biz bilirik ki, vurğu şifahi nitqə aiddir. Yəni, dildə hər hansı bir söz müəyyən vurğuya görə düzgün tələffüz edilməkdə sözün mənası pozulur, təsir gücü azalır. İntonasiya da şifahi nitqə aiddir. İntonasiya
çox güclü ifadə vasitəsidir. Yəni bu intonasiya danışığa xüsusi bir emosionallıq, xüsusi bir avazlıq gətirir. Ona görə də intonasiyaya nitqin melodikası da deyilir. İntonasiyaya görə cümlənin düzgün tələffüz edilməməsi nitqin təsirini və effektivliyini əlbəttə azaldır. Buna görə də tələffüzdə intonasiya və vurğunun xüsusi, vurğu xüsusi əhəmiyyət kəsb edir. Bildiyimiz kimi orfeqrafiya qaydaları sabit deyildir. Zaman keçdikcə orfeqrafiya qaydaları dəyişir, təkmilləşir. Bu orfeqrafiya qaydalarının dəyişilməsi canlı bir prosesdir. Yəni hər hansı bir qayda cəmiyyət elmin texnikanın yaxud cəmiyyətin inkişafı ilə, vasitənin dəyişməsi ilə əlaqədar olaraq orfeqrafik qaydalarda təkmilləşməsi və qismən dəyişməsi məsələləri bizim göz önümüzdə baş verir. Həmin dövrdə yaşayan insanların göz önündə baş verir. İndi isə orfeqrafiyanın orfoqrafiya ilə əlaqəsində nəzər saldıqda professor Afat Qurbanovun fikirlərinə istinad etmək istəyirəm. Orfeqrafiya ilə orfoqrafiya arasında həm fərq, həm də möhkəm əlaqə vardır. Bilir ki, orfoqrafiya sözlərin düzgün yazılışı, orfeqrafiya isə sözlərin düzgün tələffüz olunmasını tələb edir. Buna görə də düzgün yazmaq üçün düzgün danışmağı, düzgün tələffüz etməyi bacarmaq lazımdır. Orfeqrafiya ilə orfoqrafiyanın fərqi həm də ondan ibarətdir ki, dildəki söz və ifadələr heç də həmişə yazıldığı kimi tələffüz olunmur. Bunun üçün biz dilçiliyə giriş fənnində də sizinlə öyrənmişdik və bundan əvvəlki dərsimizlə də inteqrasiya edəsək, həm fən daxili, həm fənlər arası inteqrasiya edəndə görürük ki, Azərbaycan dilində olan fonetik hadisə və qanunlar buna əsas verir ki, sözlərdə ki, səs tərkiblərində müəyyən dəyişikliklərin olması məsələsi, onların müxtəlif şəkildə tələffüz olunmasını bizim qarşımıza məqsəd kimi qoyduq. Yəni, biz onları düzgün tələffüz edirik. Orfeqrafiya ilə orfoqrafiya arasındakı fərqlərin silinməsi məsələsi də mühüm əhəmiyyətə malikdir. Məsələn, hazırda belə deyək ki, qanuna uyğun şəkildə bunlar arasında yaxınlıq prosesi bir qədər yaxınlaşma prosesi davam edir. Lakin nə qədər yaxınlaşma prosesi davam etsə də bu tam eynilər, heç vaxt eyniləşdirilə bilməz. Sadəcə orfoqrafiya qaydalarına nisbətən yaxınlaşma məsələsi kifayət qədər təxminən yaxınlaşma məsələsi ola bilər. Professor Əziz Əfəndizadə yazır ki, yazı təliminin sərs hərf münasibəti ilə bağlı olan sahəsində ən ciddi çətinliklər bax məsələ bu düzgün tələffüz ilə düzgün yazı arasındakı olan fərqlərin məsələn fonetik cəhətdən olan qanuna uyğunluqların düzgün yerinə yetirilməməsi məsələsi zamanı qarşıya çıxır. Çünki bu prosesə nə morfemlərin yazılışı, nə onların tələffüzü üçün, nə də həmin morfemlərin düzgün tələffüzü onların yazılış üçün təminat verə bilir. Orfeqrafiya təliminin müvəffəqiyyətinə yalnız orfeqrafik tələffüzü istinad etməklə, yaxud ədəbi dilin normalarına yiyələnməklə nail olmaq mümkündür. Ədəbi dilin normaları hansılardır? Nəzər salsaq, biz görəcəyik ki, leksik normalar, bəli, qrammatik normalar, orfeqrafik normalar, yəni tələffüz normaları buraya daxildir. Orfeqrafik tələffüz yerli şivələrdən fərqli olaraq orfoqrafiyaya ən yaxın, ən uyğun tələffüz variantlarını məqbul sayır. Yəni, bütün şivələr əsas götürülmür. Demək, bir neçə misala diqqəti yetirsək, məsələn, başlayır, işləyir, gözləyir, tutaq ki, bilsə idi, görsə idi sözləri başlayır, işləyir, gözləyir, bilsə idi, görsə idi və s. şəklində işlədilir. Bu tələffüz variantının şərtlədilən qanuna uyğunluq Azərbaycan dilində bitişdirici y samitindən əvvəl gələn açıq saitin daralması hadisəsi ilə bağlıdır və s. Demək, həmin söz formalarının tələffüzcə onların yazılışından fərqlənən müəyyən fonetik qanuna uyğunluqların olması məhz o söz formalarının tələffüzcə fərqliliyi ortaya çıxır. Deməli, orfeqrafik tələffüz yerli şivələrdən fərqli olaraq
biz qeyd etdik ki, orfoqrafiyaya ən yaxın olan, ən uyğun olan tələffüz variantlarını nəzərdə tutur. Məsələn, Azərbaycan dilində morfemlərin tələffüz variantlarından onların yazılışına ən uyğun olanı, olanı ədəbi tələffüz üçün məqbul sayılan variant variantdır. Bunun səbəbi dilimizdəki morfemlərin yazılışı ilə tələffüzü arasında müəyyən fonetik qanuna uyğunluqların olmasıdır. Azərbaycan dilinin orfeyi piyasının formalaşması inkişafı tarixinə nəzər saldıqda isə biz bütün dilçi alimlərin fikirlərinə əsaslansaq və xüsusən də dilçi alim Afad Qurbanovun sözlərinə istinad etsək, belə deyə bilərik ki, Azərbaycan ədəbi dili orfeya qaydalarına malikdir və bu qaydalar heç də birdən-birə formalaşmamışdır, tədricən formalaşmışdır və ədəbi dilin normalarının təkmilləşməsi məsələsi xüsusən 19-cu əsrdə geniş şəkildə meydana çıxmışdır. Belə deyək ki, Mirzə Fətəli Axundovun da bu sahədə çox böyük xidməti olmuşdur. O ədəbi dilin tələffüz normalarına uyğun tələffüz normalarını şifahi dil üzərində qurmağa çalışmışdır və bunun da əsasında yazı ilə orfeopiyanı yaxınlaşdırmağa çalışmışdır. Orfeopiya sahəsində Axundovun xidmətləri bu gün də bizim üçün aktual bir məsələdir. Yəni əsas prinsip kimi biz onu bu gün də götürürük. 20-ci əsrin əvvəllərində isə bu məsələ ictimaiyyətin nəzər diqqətini biraz da çox cəlb edir. Yəni Cəlil Məmməd Quluzadə öz elmi bədii fəaliyyətində bu məsələlərlə ciddi məşğul olur. Biz onun əgər siz onun Cəlil Məmməd Quluzadənin sirke hekayəsini oxusanız, o sirke hekayəsində bax bu məsələ ilə məsələ öz qabarıq əksini tapmışdır. Bəli, Azərbaycan dili orfeopiyasının tarixi bir o qədər də qədim deyildir. Keçən əsrin ortalarından başlayaraq, tutaq ki, tətbiqi dilçiliyin bu sahədə tədqiqatlar aparılmış, həcmcə kiçik məqalələr, dərsliklər yazılması məsələsi ortaya çıxmış, yəni orfeopiya məsələlərinə müəyyən dərəcədə əhəmiyyət verilmişdir. Biz burada hansı müəlliflərin adlarını çəkə bilərik? Əziz Əfəndizadənin, yenə Əbləzəl Dəmirçizadənin, Nadir Abdullayevin, Afad Qurbanovun adlarını xüsus edərək qeyd edə bilərik. Yəni, ədəbi dilin sabit və vahid tələffüz normalarının müəyyənləşdirilməsi, məsələn, belə deyək ki, danışıq, həm danışığa, həm oxuya tətbiqi nitq mədəniyyətinin inkişafı baxımından olduqca vacib bir məsələdir. Bu normalar ayrı-ayrı adamların istək və arzuları, zövqləri əsasında deyil, dilimizin daxili qanunları ilə bağlı olduğuna artıq elə bil ki, biz nitq prosesində onları pozmağa, təhrif etməyə heç kəsə icazə verilmir. Danışanın tələffüz qaydalarına əməl etməsi hamı üçün vacib sayılır və bir vətəndaşlıq borcu kimi biz bunu qiymətləndirməliyik. Diqqətiniz üçün çox sağ olun. Növbəti dərslərdə görüşənədək.